Baş nazir Əli Əsədov ötən gün intensiv yağıntının törətdiyi fəsaddların aradan qaldırılması və gələcəkdə qarşısının alınması ilə bağlı məsələyə həsr olunan iclas keçirib. Dövlət qurumlarının rəhbərlərinin iştirak etdiyi tədbirdə ziyan dəymiş infrastrukturun fəaliyyətinin bərpası üçün zəruri tədbirlərin görüldüyü, vəziyyətin araşdırıldığı və nəticələrin aradan qaldırılmasından sonra yekun qərarın qəbul ediləcəyi diqqətə çatdırılıb. Ümumilikdə paytaxtın infrastrukturuna dair məsələlər müzakirə edilib, müvafiq tapşırıqlar verilib. Baş nazir hava şəraitinin törətdiyi di fasadların nəticələrlərinin aradan qaldırılmasının sürətləndirilməsinə, səbəblərin tam araşdırılaraq təhlil edilməsinə, gələcəkdə bu cür hadisələr zamanı mümkün fasadların qarşısının alınması üçün qısa müddətli və uzunmüddətli tədbirlərin görülməsinə, müvafiq infrastrukturun tam hazır vəziyyətə gətirilməsi üçün təxirəsalınmaz addımların atılmasına dair tapşırıqlarını verib.